Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi İmam Həsən məscidinin küçəsi, ən elitli, ən bahalı küçələrdən yola yaxın, bərəyə yaxın, marşruta yaxın. Bir dənə super keyfiyyətli, 3 otaqlı ev sizə təqdim edirəm. Həyatcanın sahəsində gördüyünüz kimi rahatçılıqla, yəni maşın daxil ola bilir, rahatçılıqla. Demin bütün böyrünə başına kuruqlamağa yer var 80 sat. Baxalım girişində gündürdür. Atmalar 5-15-də, hamısı 40-san. Kombinatlarının yeri çəkilib, tam hazır. Rəzitlə kulça tiri alüm, yəni evdə görülən bütün işlər, litrə, keyfiyyətli işlərdir. Və 1-2-3-4-5-6-7 daş tam tamına kürsüründür. Daxil olur evə, ev dəhliz sistemidir. Daxil olan kimi, birinci sağda mətbəxtdir. Baxıb dəyərlərdir, mətbəxt 1-2-3-4-5-6-nın haradasa 3 yarına, 1-2-3 yarına mətbəxtdir. Yəni xanımların ən sevdiyi, gözəl, geniş mətbəximiz. Burada evimizin bir yataq otaqı, 3 yarımın 4 yarımı. Burada sanitarla sanız ev, 2-nin 1-50-yə. Burada 4-ün 5-ə 1 yataq otaqı və burada evimizin qonaq otaqı. Orada 4 yarımın 6-ya. Dəyərli izləyicilər, əziz dostlar, ev yerləşir Binə qəsəbəsi İmam Həsən məscid küçəsində, Şəhid bulağının yanında, qiymət 53.000 satışa çıxıb, 1.7 sotka, reallı olsa yenə də indirim var. Biz izlədiyiniz üçün təşəkkürlər.